Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Beynəlxalq biologlar qrupu 930 ilə 813.000 illər əvvəl olan dövr aralığında bəşəriyyətin ədarboğaz ədan keçdiyini bildirib. Darboğaz effekti müxtəlif səbəblərdən müəyyən müddət ərzində populyasiyanın sayında kritik azalma nəticəsində onun genetik müxtəlifliyinin azalmasını təsvir edir. Məlumata görə modelləşdirmə uğurla artan insanların sayının təxminən 77 dəfə azaldığını və 1280 fərd təşkil etdiyini göstərib. Qeyd olunur ki, bəşəriyyətin keçdiyi aşkar edilmiş ədarboğaz Afrika və Avrasiya qazıntıları arasında nəzərə çarpacaq xronoloji boşluqla üst-üstə düşür. Alimlər bəşəriyyətin yox olmaq təhlükəsi ilə üzləşdiyini təxmin edirlər. Darboğaz bəşəriyyətin genofonduna o qədər təsir edib ki, genetik müxtəliflik baxımından insanlar hələ də bəzi primatlardan geri qalırlar.